Göle düş hele. Kıra verecek. Göle düş, göle. Yazı sandalye. 15 ildir belə əzab çəkirik bu yollarda. İkinci qrup Əlil Ramazan İbrahimov. Bütün orqanlara şikayət eləmişik qardaş. Məndə də məktublar var prezidentə, Mehribana, baş nazirə, Suraxanı icra hakiminə, bu da avtoyola da. Kiftansiyalarda cibimdə. Gəlib baxırlar, alladırlar xalqı, çəkəcək, yolu düzəldəcək, heç bir şey yox. Mən şəhid ailəsi, iki bacım oğlu şəhiddir, iki əkiz qardaşlar. Bir bacım oğlu da zatdır, qazıdır. Hara gedək biz? Həqiqətən çox bərbat bir vəziyyətdir burada. Yəni maşınların keçməyə bir yana qalsın. Adamlar ümumiyyətlə burada hərəkət eləməkdə çox çətinlik çəkirlər. Yol ümumiyyətlə çox bərbat bir vəziyyətdədir. Baxın. Yol Servis Standart Cəmiyyətinə daxilələ müraciət eləmişik. Ya demişik ki, bizim uşaqlarımız, ailəmiz burada, bu küçədə şahid da. Şahidi evinə yaxın bu yol düz şahidin evinə gedir. Biz dəfələrlə müraciət, əgər burada şahid, əgər bu yolla keçirsə, gedirsə, bu yol təmiz, sağlam, şəffaf olmalıdır. Biz şahidin adını əvvəlləşdirmək üçün bu yolu xahiş edirik. Belə şahidimizin adına bu yol təmiz olunsun, bu yol təmir olunsun. Və Azərbaycan Respublikasının prezidenti də dəfələrlə icra hakimiyyətlərinə müraciət edib və ona tapşırıqlar verilib ki, bu şəhidin adını əvvəlləşdirmək ki, hər hansı bir küçə, bir məktəb mi, bir idarə mi vermək lazımdır. Amma Suraxanı rayon icra hakimiyyətinin başçısı Əziz Əzizov, hətta belə şəhidin getdiyi yolla o getmir. Nədir, nədir, palçıqlıdır. Bu qədər biabırçılıq, bu qədər insanları saymamazlıq olmaz. Bunun vəzifəsi nədən ibarətdir? Azərbaycan Respublikasının vətəndaşının xidmətçisidir bu. Hətta prezident, cənab prezident də bunu dəfələrlə cəmata tapşırdı. Mən xahiş edirəm Azərbaycan Respublikası prezidentindən və vitsə prezidentindən xahiş edirik ki, bizim vəziyyətimiz bu vəziyyətdir, bizim işimiz, gözümüz də bu vəziyyətdədir. Biz nə işə gedə bilirik, nə bir idarəyə gedə bilirik, nə uşaqlarımız, ailəmiz. Hətta bu yolla şahid ailəsi keçir, bu yolla şahidin vasitəsi keçir, qazimizin vasitəsi keçir. Burada nə 103 xidməti gələ bilir. Üzə keçəndə biri məcbur düşməlidir palçığa. Bir qadınla üzə gəldi, bir uşaq bir yaşlıyla məcbursa düşəsən palçığa. Başqa yolu yoxdur. Bir göz qabağındadır. Acınacaqlı vəziyyətdir bəzi gördüyümüz kimi. Bu yaşayışdır. Biz xahiş edirik dövlət qurumlarından ki, bu yola bir yol açmasınlar. Yəni pandemiyanın bu vaxtı skor çağırırsan belə skor gəlib bu yoldan keçə bilmir, maşın keçə bilmir, altı dəyir. Mən xahiş edirik bir əlaq tutsunlar bu yola. Acınacaqlı vəziyyətdir. Yoldan əlavə inanırsınız, çəkə bilərsiniz də gedin evlərdə, çəkin qaz belə yoxdur. Yəni çaydanı qaynatmaq üçün uşağa pislikə fermatik qaz belə bu məhdədə yoxdur. Odun qırıntı, indi nə dövürdü, Azərbaycanda yaşayaq, odundan istifadə eləyək. Bu qaz xatlı ola-ola, turbası ola-ola qaz dəfələrlə müraciətə getmiş, şikayət eləmişik, qaz buraxmırlar. Gecə saat 11-dən 12-dən sonra qaz buraxırlar. Çox pis vəziyyətdir. Bir kəməkli eləsinlər ki, biz də öz yaşayışımızı davam edək. Necə lazımdır prezidentimizin arxasındayıq, Azərbaycan Respublikasının prezidentinin yanındayıq və ona dəstəyik. İctimai nəzarətdə ona kömək edirik. Və inanırıq ki, bizim çatımızda saxlayıq. Bu dəğə oğlum Cəfə bölgəsindədir. Göstərə də bilərəm pək. Bu dəğə Cəfə bölgəsindədir. Nə deyəcəksəm ona, nə deyəcəksəm, uşaq bu yolda böyükəlim. Zülümlə, əziyyətlə, göndərmişim. Ölkəmizin dövlətçisi, torbalarımız yoxmağa. Uşaq da deyir ki, atamız orada yaşayır, daxaları yoxdur, ki, valideynləri bu cür yaşayır. Şəhidimizi bu yolla məktəbə gedib gəlmişdi, bu yolla da apardı. Bundan da bir pis gündə idi bu yol. Biraz hava yaxşıdır. Dəfnə bu yolla getmişik, cəmat pis gündə. Budur, bu avtoyola dəfələrlə müraciət eləmişəm. Sənə qurban, üç dənə deyir ki, icradır. İcra da bizi yalladır. Bax, baş nazirə müraciət eləmişik. Bütün zad var. Qol da çəkilib hamısı.
prezidentin prezidente Mehriban Aliyeva baş nazire Suraxanı hamı çekler məndədir. Əgər məni qəbul eləsələr mən bütün sənədlərlə onların qulluğunda hazıram. 60 yaşım var. İkinci qrup əliliyəm yenə də şəkər xəstəsiyəm, ürəkdən açıq əməliyyat olmuşam. Biz burada nə edək? Prezidentimizdən xahiş edirik. Bəs bizim dərdimizə əlac eləsin, sənə qurban. Şəhid ailəsi. Həm də şəhid ailəsi. Biz Sinafana rayon icra hakimiyyətinə getdik və dəfələrlə getmişik və bizi yola verdik. Biz hətta şəhidin hüzuruna gələndə belə camatımızı aldatdıq. Dedi ki, yetisinə kimi, bu yol hazır. Yetisinə şəhidin ruhuna hörmət eləmək lazımdır. Çünki bu yolla şəhid gedir. Biz öz canımızı da bu torpaq yolunda verməyə hazırız. Prezidentin ətrafımızdayıq, amma Sürəfəy rayon icra hakimiyyəti bizi dəfələrlə aldadır. Baxı, bizim günahımız nədir? Nəyə görə bu məmurlar bizlə belə rəftar edirlər? Baxı, bizim günahımızdır. Biz Azərbaycan Respublikasının vətəndaşıyıq və yaşamaq istəyirik. Var, prezidentimizin, qanunlarımızın yanındayıq. Bax, xahiş edirik ki, bizə bir çara qılın, bizə bir yolu düzəldir. Biz başqa bir şey istəmiriz. Biz sadəcə öz yolumuzu, haqq yolumuzu istəyirik ki, düzəlsin ki, biz də bu yoluna gedək. Şəhidimizin altında belə şəhidimizin altında alabaşlayək. Bir kilometr biraz soğuna vuruşdur. Gəlib ölçüblər də, söz də vədlə verirlər. Düz keçəl il mart ayına gəlib gedirlər, heç nə yox. Bir kilometr yarım yoldur. Cəmat da dəstə edir. Nə lazımdır? Biz də ayırıq. Təcili yardım çağırırsan gələ bilməyir. Çox pis vəziyyətdə. Nə deyirsən? Göz qabağında.